Maşın reality şovsunun finalçıları belli olup. Big Az Axşamaza istinaden bildirir ki, bu gün səs verməyə çıxan aparıcı Kemalə Piriyeva hədəfinin həmkarı Lalə Mustafayeva olduğunu bildirib. Oyun zamanı Ramal İsrafilov Kemalə'yə qalib gəldiyi təqdirdə Lalənin əvəzinə onu çıxarmasını xahiş edib. Aparıcı sonda 47,79% səs toplayaraq oyunu tərk edib. Beləliklə, finala qalanlar müğənni Ramal İsrafilov, aparıcılar Suna Kazımoğlu və Lalə Mustafayeva olub.